Son günlərdə gündəm mövzusu olan Vladimir Jirinovskinin Azərbaycan xalqına qarşı qeyri-etik ifadələr işlətməsi xalqımız tərəfindən şiddətli qınaqla qarşılandı. Azərbaycanın sabiq səfiri İsfəndiyar Vahabzadə də öz növbəsində sözü gedən şəxsə eyni qarşılığı verdi. Bu cavab isə cəmiyyətin bir qismi tərəfindən yerində verilmiş cavab olaraq qarşılansa da, bir qismi təhqirə təhqirlə cavab verməyin doğru olmadığını bildirdi. Kanal 13 olarak Bakı şəhəri əhalisi arasında məhz bu mövzuda sorğu keçirdik. Bəs görəsən onlar necə düşünür? Jirinovskinin Azərbaycan xalqı haqqında dediyi bu sözlərə təhqirlə yoxsa diplomatik yolla cavab vermək lazımdır? Diplomatik səviyyədə olmalıdır. O, Jirinovskinin səviyyəsi o qədərdir. Ona görə o sözlə, təhqirlə danışır. Bu, diplomatiyayla həll olunmalıdır. Diplomatik cavab verilməlidir. Hər sözün, hər şeyin öz yeri var da. Məncə, təhqir eləmiş adama məncə təhqir eləməyə yeridir. Amma sadəcə olaraq yerindən də çox şəxsilikdən deməkdir. Nə bilim, mən şəxsən özümü qoyun hesab eləmirəm. O cür o qədər sözü deyəsə təsir eləmir. Necə ki, o qədər şey olur, adam fikir vermir, özünü sorur, gedir. Təhqirə mən ümumiyyətlə düşünürəm ki, yox. Mənə gəlir, baxır insanı, amma Jirinovskiyə qarşı, yəni o mənim üçün prosto bir klondur. O bir dəfə Çeçenistan prezidenti demişdi. Mən də onun sözlərinə qoşulur. Özlüyümüzdə özümüzə layiq hərəkət eləməliyik. Kiməsə yaxın bənzəməməliyik də. Kim nə cür hərəkət edir, necə danışır, necə cavab verir, o onun öz oradadır, özünə layiqdir. Biz də özümüzə yaraşan nədir, o cür nə? Yəni, təhqirsiz ona bir cavab verməliydik, amma başqa cavab verməliydik. Bizim prezidentimiz onun cavabını yaxşı verəcək yumruğuna. Yumruğuna verəcək, ondan sonra o payını alacaq. Sonra dediyi sözə də peşman olar. Ölkə səviyyəsində əlbəttə ki, o kimdir ki, bizə şey, qoyun sürüsü deyə. Ona elə prezidentimiz bizim yumruğuna göstərsə ona yerin biləcək. Yaxşı olar, yerin bilər, hal-hazır. Ölkə səviyyəsində olmalı, çünki bu tək-tək-tək olan şey o effekt vermir. Gəl ölkə səviyyəsində olsun ki, bu effekt versin. Jirinovski də öz yerini tanısın, bizimki də öz yerini tanısın. Jirinovskinin özünün bəyən başı işləyir, o nə danışır özü də bilmir. Ağzına gələn sözləri danışır. To türklərlə türkləri tərifləyir, to pisləyir, özü heç bilmir ki, nə istəyir, həyatda nə istəyir. Hamıya, bütün ölkələrə bir daş atır, nə bilim, aləmi qatır bir-birinə. Mən elə bilirəm ki, onun heç öz ağlı işləmir, başı iki atmır onun. Mən elə bilirəm ki, onun sözlərini ciddiyə almaq, normal insanın sözlərini ciddiyə alarlar, amma o heç nədən xəbər olmadan elə boş-boş danışır. Bəs salam. Siyasi məsələlərdir, amma dövlət sayəsində bizim dövlətimiz, ölkə başçımız yəni lazım olanda onun öz cavabını da verəcək. Yəni bu cavabsız qalmayacaq. Bir də ki, necə deyərlər, deyibsə cəzalanacaq o sözünə görə. Yəni öz cavabını alacaq. Təhqirlə alınmır. Dövlət siyasətinin cavab vermək lazımdır. Təhqirlə, təhqirlə alım mümkün deyil. Siyasətlə, dövlətin öz siyasətlə olur. Cavabını verməlidir. Səviyyəsiz cavab verərlər, qızım. O səviyyəsiz adam olduğu üçün səviyyəsiz də cavab alır. O səviyyəli adam olsaydı, mədən adam olsaydı, mədən cavab alardı. Mən siyasətdən bir şey anlamam. O qədər də ali təhsilimiz adım yoxdur. Amma yəni ölkə olaraq, bir nə bilim mən, irəli gələnlər olaraq yaxşı bir cavab vermək yaxşı olardı. Bilirsiniz, Rusiya böyük dövlətdir və Qafqazlara ayağı açılandan açıq bunu deməliyik ki, ən çox Rusiyadan belə deyək də zülüm bizə gəlib. Bunu deyək, yəni torpaqlarımız bölünüb, neçə hissəyə parçalanıb, yarısı İranın, Parisin əlinə düşüb, yarısı Rusun. Amma yenə də biz Rusiya ilə dinç yanaşı yaşamaq, qonşuluq eləmək fikrindəyik. Bax, ona görə ki, Rusiya böyük dövlətdir, biz bunu başa düşürük. Amma biz keçik, buna baxmayaraq, Jirinovski bundan əvvəllər bizə qoyun deyirdi, filan deyirdi. Biz ona heylə böyük reaksiya vermədik. Amma onlar nax yerə, bu bir nəfərin Jirinovski verdiyi cavabdır. Bütün Azərbaycan xalqı buna cavab verməyib ki. Yəni, mən istəmərəm ki, Rusiya ilə bizim aramızda belə insidentlər yaşana, bir aqsaqqal kimi. Ümumiyyətlə, belə soyaq başlanan düşünəndə, yəni təhqirlə cavab vermək. Məncə doğru seçim deyil. Yəni, ən azından diplomat eləyib də bunu düzü, bizim ölkənin diplomatı. Yəni, bu arada diplomat adam üçün, yəni sonuçta belə deyim də, Jirinovski bütün Rusiya xalqının belə deyim də adından o sözü demir ki, sadəcə belə deyim, öz
elədiyi öz xarakterisizliyi də belə deyək və buna görə də bütün Rusiya xalqını hüzur adlandırmaq doğru deyil. Dediyim kimi, dövlət səviyyəsində, qanun çərçivəsində həll edilməli idi məsələ.